Hansı nümunədə ismin sualına cavab verən sahiblərin sayı daha çoxdur? İsmin sualına cavab verən sifətlərin sayı daha çoxdur. Cümlələrdə sifətlərə baxaq. Birinci A variantı nəciblər, acizlər, bəsitlər. B variantında kamillər, naqislər. Yaxşılıq, pislik isimdir. İnsanlar həmişə qəhrəman ola bilməzlər. Qəhrəman ola bilməzlər. Bu bir yerdə gedir. Sifət deyil. Bu cümlədə sifət yoxdur. Yumor, zarafat arxasında gizlənən ciddilikdir. Sifət yoxdur. Azadlıq və istiqlaliyyət hər bir xalqın milli sərvətidir. Deməli, burada da bir sifət var. A variantında 3 sifət var. B variantında 2 sifət var. Deməli, A variantındakı sifətlərin də hər biri ismin sualına cavab verir. Yəni, isimləşibdir. Kim nəciblər, kim acizlər, kim bəsitlər. 3 sifət var və bu 3 sifətin hər biri ismin sualına cavab verir. İkinci sual. Başqasının sirrini açmaq bir cinayətə şərik olmaqdır. Cümləsi haqqında doğru fikirdir. Biz bu cümlədə nə görürük? Nə başqasının sirrini açmaq, bir də cümlənin xəbəri feilin təsvirlənməyən formasıdır. Əgər cümlənin xəbəri məsdərlə, feili sifətlə ifadə olunursa, məsdər feil sifətlə ifadə olunubsa, o cümlədə elə mübtəda ola bilər. Yerdə qalan bütün sözlər həmin tərkibə, təsvirlənməyən formaya daxildir və bir yerdə xəbər olur. Yəni, başqasının sirrini açmaq nədir? Bir cinayətə şərik olmaqdır. Mübtəda və xəbərdən ibarətdir. Yalnız qrammatik əsasdan ibarətdir. Doğru fikirdir. İlk cümlə izvinin sualı nə etməkdir? Cümlə izvinin nə etmək sualı ola bilməz. Nə etmək ayrılıqda məsdərin sualıdır. Yəni, məsdərin ayrılıqda sualı nə etməkdir? Cümlə daxilində nə? Heç bir cümlə izvi nə etmək sualına cavab vermir. Cümlə üzvlərinin hər biri söz birləşməsi ilə ifadə olunub. Bəli, mübtəda xəbərdən ibarətdir. Nə? Başqasının sirrini açmaq məsdər tərkibi. Nədir? Bir cinayətə şərik olmaqdır. Bu da məsdər tərkibi. Bu da doğru fikirdir. Bir də doğru fikirdir. Feili xəbərlə cümlədir. Məsdər feili xəbər yox, ismi xəbər olur. Təyin yoxdur. Bu da doğru fikirdir. 1, 3, 5, C variantı doğru fikirdir. Nöqtələrin yerinə hansı söz artırılsa, cümlənin tərkibində əlavədə olar. Təsirli söz əbədi, dəyərsiz söz isə puçdur. Burada vergül olmalıdır. İndi bu texniki səhvdir. Yəni fanidir. Puçdur, fanidir. Yəni sözü biz də bilirik bağlayıcısı həm də əlavədə işlənə bilir. 3-də cavab E variantı. Bir dəqiqə. Dörd. Nümunələrin birində şəkilçinin ixtisarı həmcins üzvlərlə bağlı deyil. Şəkilçinin ixtisarı həmcins üzvlə bağlı deyil. Ya susmalı, ya da susmaqdan üstün bir söz söyləməlisən. Ya susmalısan, ya söyləməlisən. Ya susmalısan, ya söyləməlisən. Kim? Sən. Mübtədaları səndir. Susmalı, söyləməli həmcins üzvdür. İxtisar həmcins üzvün şəkilçisi ilə bağlıdır. Şairin fikir və xəyalı gərək azad olsun. Azad olsun. Nə? Şairin fikri və xəyalı həmcins üzvlə bağlıdır. Niyə həmcins üzvdür? Çünki söz birləşməsinin əsas tərəfi həmcinsdir. Əgər asıl tərəf həmcins olsa, burada cümlə izvinin həmcinsi ilə söhbət gedə bilməz. Məsələn, belə olsa, şairin, yazıcının fikri gərək azad olsun. Bu həmcins üzv deyil. Amma burada şairin fikri 1, xəyalı 2, birinci mübtədam söz birləşməsi ilə, ikinci mübtədam
İtq hissəsi ilə ifadə olunub, həm də həmcis üzvdür. Buradakı ixtisar həmcis üzvlə bağlıdır. Şöhrət çox bahalı, lakin tez xarab olan maldır. Maldır. Nə? Şöhrət. Bahalıdır. Nə? Şöhrət. Burada dır şəkilçisi ixtisar olunub. Bu ixtisarlar nə ilə bağlıdır? Şöhrət mübtədasının ona mübtədasına aid olan həmziz xəbərlərlə. Bəxtin iki övladı var. Biri inam, digəri şöhrətdir. İnamdır. Nə? Biri şöhrətdir. Nə? Digəri. İxtisar burada hardadır? İnam sözündə. Amma bu inam həmziz deyil, çünki bir mübtədasının xəbəridir. Tabis mürəkkəb cümlədir. Birinci tərəfin xəbəri ixtisar olunub. Cavab D variantı. İnsan üçün asandır ümid və inam birliyi. İnsan üçün nə asandır? Ümid və inamın birliyi. Burada da cümlə əzvin həmzisliyi var. 5. Nümunədə bərpa olunmalı hansı durğu işarələri eyni olsa da eyni məqsədə xidmət etmir? Deməli, eyni durğu işarəsi olsun, amma eyni məqsədə xidmət etməsin. Bu nə deməkdir? Məsələn, əlavədə də vergül qoyulur, obuda da vergül qoyulur. Eyni durğu işarəsidir, amma eyni məqsədlə qoyulmayıb da. Və yaxud əlavədə də tire var, vasitəsiz nitqdə də tire var. Bunlar eyni durğu işarəsi olsa da eyni məqsədlə istifadə olunmayıb. Məşhur filosoflardan biri, müəllifin sözü, qoşa nöqtə var, biz dırnaq açırıq. Həqiqət varsa, vergül, azadıq, yoxdursa, vergül, çöləyik. Dırnağı bağlayırıq, vergül, tire. Burada tire də olmalıdır. Bu texniki bir səhvdir. Tire. Yəni testin əslində burada tire var. Ona görə burada rəqəm qoyulmayıb. 5-də vergül oldu, 4-də dırnaq oldu. Baxın, 1 və 4 dırnaqdır. Eyni məqsədlə qoyulub. Məqsəd nədir? Vasitəsiz nitqi müəllifin sözlərindən ayırır. Deməli, 1-4 bizim ümumiyyətlə cavabımız ola bilməz. Burada 3 yerdə vergül var. Yoxdursa vergül, çölək, dırnaq, sonra vergül, bir də varsa vergül. 5-də qoyulan vergül müəllifin sözü ilə vasitəsiz nitqi ayırır bir-birindən. Deməli, buradakı durğu işarəsi 3-də qoyulan durğu işarəsindən eynidir, amma eyni məqsədə xidmət etmir. Niyə? Yoxdursa çölək, sasa olan cümlələr tabiri mürəkkəb cümlə olur. Buradakı vergül baş və budaq cümləni bir-birindən ayıran vergüldür. Eləcə də 2-də olan vergül, yəni mürəkkəb cümlənin komponentləri arasında işlənən durğu işarəsidir. Demək 2-3 də eyni ola bilməz. 2-3 eyni məqsədə xidmət edir, amma həm 2-5 həm də 3-5 eyni məqsədə xidmət etmir, amma eyni durğu işarəsidir. Altı. Eynar Venn diaqramında yol verilmiş səhvləri düzəltmək üçün hansı fikirlərinin yerini dəyişmək lazımdır? Kim öz qardaşına təbəssüm edir, həmin təbəssüm ona bir savab olur. Kim fikirləşir ki, dünyada əbədi qalacaq? Bərabər hüquqlu olmayan sadə cümlələrdən ibarətdir. Bu cümlədə tabeli mürəkkəb cümlədir. Budaq cümləsi əvvəl gəlib, baş cümləsi sonra. Bu cümlədə də ki var. Burada bağlayıcı sözlə bağlanıb. Buradakı ki baş cümlədə olur. Burada belə olur. Yəni, bərabər hüquqlu olmayan sadə cümlələrdən ibarətdir. Hər ikisi, yəni bərabər hüquqlu olmayan sadə cümlələrdən. Bərabər hüquqlu nədir? Tabesiz mürəkkəb cümlə, yəni bu sxema uyğun gələn tabesiz mürəkkəb cümlə, amma burada deyil, bərabər hüquqlu olmayan, yəni biri digərinə tabe olan cümlələrdəndir. Aslı və əsas tərəfdən ibarətdir. Deməli, bu hər ikisinə aiddir. Ona görə 1 bura yazılmalıdır. Tərəfləri biri-birinə bağlayıcı sözlə bağlanıb. Qeyd elədik, buradakı kim
sual əvəzli həm də bağlayıcı söz funksiyasındadır. Deməli 3-ü çıxarmalıyıq bura. 1, 3. Bunların yeri dəyişməlidir. Baş cümlə əvvəl gəlib, sxemin çəkmişik 2 baş cümlədə olur. Bu deməli 2 ikinci cümləyə aiddir. Niyə? Çünki birinci cümlədə budaq cümlə əvvəl gəlib. Budaq cümlə əvvəl gəlib, qeyd elədiyimiz kimi 4 də yazılmalıdır bu tərəfə. Deməli 1, 3, 2, 4 doğru cavabımızdır. Sözün doğrusu insanda xoş duyğular yaradır. Burada fərqləndirilmiş söz sözün doğrusudur. Burada vergül deyir ki, qoysan nə müşahidə olunar? Sözün doğrusu insanda xoş duyğular yaradır. Cümlədə fərqləndirilmiş ifadədən sonra vergül işarəsi qoysa nə müşahidə olunar? Cümlə əzvlərinin sayı dəyişər. Baxaq. Yaradar. Nəyi? Duyğuları. Hansı duyğuları? Xoş duyğuları. Kimdə? İnsanda. Nə? Sözün doğrusu. Cümlə əzvlərinin sayı dəyişər. Bəli, bu zaman bu olur ara söz. Deməli, cümlə əzvlərinin sayı dəyişir. Mübtəda çıxır cümlədən. Cümlənin şəxsə görə növü dəyişər. Bu cümlədə sözün doğrusu olarsa müəyyən şəxsi cümlə olur. İnsanda xoş duyğular yaradar. Yəni bu da müəyyən şəxsi cümlə olur. Söz sırası pozularmı? Söz sırası pozulmaz. Söz cümlənin də şəxsə görə növü dəyişməz. Danışanın ifadə etdiyi fikrə münasibət bildirər. Danışanın ifadə etdiyi fikrə münasibət nə bildirir? Ara söz. Sözün doğrusu da olacaq ara söz. Deməli, doğru cavab 1, 4. Səkkiz. Sxemdə sual işarəsinin yerinə yazıla bilər. Gözləyək feili, gözlə feili. Gözləyək feili bu cür təhlil olunur. Bir dəqiqə. Gözləyək sözü bu formada təhlil olunur. Gözlə, gözləyə, gözləyək. Bir də gözlə, gözləyə, gözləyək bu formada. Bitişdirici. Hər ikisində lala olur leksik. Tamam sen de. Yox. Hər ikisində lala olur leksik. Birinci formada bu olur arzu şəklində şəkilçisi, bu da olur şəxs onluğu. Amma gözlə sözü bütün formalarda elə lala leksik şəkilçisi olur. Şəxs şəkilçisi qəbul edib yazıla bilər deyir. Şəxs şəkilçisi qəbul edib, bu şəxs şəkilçisi qəbul etməyib heç bir məqamda. A yaza bilmədi. Gələcək zamanda işlənib, gələcək zamanda deyil heç biri. Hərəkətin icrasını arzu edilir. Gözlə əmr şəklindədir. Tələffüzü ilə yazılışından bir fərqli məqam var. Gözləyək olacaq, gözdüyək. 3 olacaq hətta, xışdırıq. L-dıya keçəcək. Bu da ü olmalı. Amma gözlədə, gözdə bir fərq var. Hərəkətin icrası əmr olunur. Gözləyiş sözünü biz təhlil elədik. İki cür düşünmək olar. Həm arzu şəklində, həm də əmr şəklində. Bizdən də soruşur ki, yazıla bilər. Deməli, bunu iki formada düşünürüksə, hərəkətin icrasının əmr olunduğunu düşünə bilərik. Doğru cavab E variantı. Başa vurmaq məcazi mənadadır. Başa qalxmaq ifadəsi ilə sinonimdir. Bu iki xüsusiyyətə, şərtə görə nəyi davam etmək olar, nəyi tamamlamaq olar? Klasseri tamamlayın soruşur. Əlavə nə yazmaq olar? Nəyi isə başına vurmaq, başa nə iləsə toxunmaq mənasındadır. Burada yazı məcazi mənadadır. Yəni, burada başa vurmaq ifadəsi həm həqiqi mənada olur, həm məcazi. Klasterdə bunun bir tərəfində məcazi mənada olduğu verilib. Məcazi mənada olduğu verilibsə,
Deməli, nəyə isə birinin başına vurmaq, başa nə iləsə toxunmaq mənasını vermək həqiqi məna olduğuna görə doğru cavab ola bilməz. İşi sona çatdırmaq, bitirmək mənasındadır. Bu da ikinci verilən şərtə görə olmaz. Başına qalxmaq ifadəsi ilə sinonimdirsə, həmin mənanı ifadə etmək, işi başa çatdırmaq, bitirmək mənasını ifadə etmir. Haşa çıxmaq ifadəsi ilə sinonimdir. Bu da bu mənaya uyğun deyil. Tərkibindəki sözlər leksik mənalarını saxlayır. Xeyr, frazoloji birləşməyə daxil olan sözlər əksərən öz həqiqi mənalarını itirir leksik mənaların. Yaxşılıq edib minnət qoyur, minnət etmək mənası ilə eynilik təşkil edir. Doğru cavab C. Kosmos sözünün ilk sözü hansı sözlərdə işlənmişdir? İlk sözü yox, ilk səsi olar. Bu qıyışdırıqdır. Rəqqasda var, əxlaqda var alama sözü olduğuna görə, texnikdə sonda k-dır, təqsirdə də k-dır. Doğru cavab 1, 7, 5, 6. 1, 5, 6, 7. Ondan 20-yə qədər olan suallarda bir videoda izah olunacaq. Yerdə qalan suallarda bir videoda izah olunacaq.